müğənni Günə Zeynalovaya ağır itki üz verib. Sənətçinin əmisi oğlu dünyasını dəyişib. O bu haqda sosial şəbəkədə bildirib. Mənim əziz qardaşım, səni itirmək çox acıdır. Hələ də inanmaq istəmirəm. Dünyadan nakam köçdün. Allah o dünyanı versin. Sabaha olan hava proqnozu açıqlanıb. Press Az Milli Hidrometeorologiya Xidmətinə istinadən xəbər verir ki, mayın 16-sında Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Şimal-qərb küləyinin gündüz saatlarından arabir güclənəcəyi gözlənilir. Havanın temperaturu gecə 14-17 dərəcə isti, gündüz 19-22 dərəcə isti, Bakıda gecə 14-16 dərəcə isti, gündüz 19-21 dərəcə isti olacaq. Mayın 16-sında Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman, qərb küləyi gündüz ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 11-16 dərəcə isti, gündüz 20-25 dərəcə isti, dağlarda gecə 1-6 dərəcə isti, gündüz 5-10 dərəcə isti olacaq.